Əziz izləcilər, necəsiz? Ümid edirəm ki, yaxşısınız. Mən bu günləri sizlerle birgə atanın dərs mövzusunun çalışmalarını izah edəcəyəm. İzahdan əvvəl bir şey xatırlatmaq istəyirəm ki, kanalıma abunə olmağı unutmayın. Həmçinin kanalıma abunə olmağı unutmayın ki, kanalımın az gününə son 3 gün və ya 4 gün qalıb. İstəyirəm ki, kanalımın az gününə qədər e, 600 abunə edim. İnşallah kanalımın az günə qədər 590 abunə olar. Gəlin başlayaq. Aha. Deyir ki, birinci sınaqla başlayaq. Aha. Necəcə qız hansı yolu seçəcək? Məncə qız hansı yol seçəcək? Kökmüy yumşalmağımı, yumurta kimi qatlaşmağımı yoxsa qəhvə kimi çalışsın ki, Başına gələn hadisələri həyatda yeni bir dad versin. Məncə qız qəhvəni seçəcək ki, qəhvəni seçəcək ki, yəni ona yeni bir dad versin. Həyatını daha da belə özü üçün çürütməsini, daha gözəl keçirsin həyatını. İkinci. Bəs siz çətinliyə düşəndə özünüzü necə aparırsınız? Hadisələrin münasibətinizə dəyişdirmək istəyirsinizmi? Siz bu sizin öz fikrinizdə düşün və cavab verdə həmsinin həmçinin burada özünüz etməlisiniz. Ə, fikirləşə bilərsiniz ki, məsələn, ə, siz yer çöçkü kimi bu hadisələrdən yumşalırsınızmı və ya əzilmirsiniz, yumurta kimi qatlaşırsınız. Bu hadisələri heç hiss etmirsiniz, yoxsa ə, qəhvə kimi çalışırsınız ki, sizə bu həyatda izn icazə verməsin ki, siz Həmçinin acı çəkəsiniz, yəni daha da dad versin, daha da gözəlləşdirsin həyatınızı. Deyə bilərsiniz ki, məsələn, qəhvə kimi, yumurta kimi və ya yer körpü kimi istədiyinizi yaza bilərsiniz. Necəsiniz siz? 3. Atanın dərsi hekayəsini ideyasını çıxış edərək aşağıdakı hekayəni davam etdirəm. Mən belə edirəm. Mən belə yazmışam. Həmçinin gəlin başlayaq. Siz də dəftərlərinizə qeyd etməyi, yaddınızda saxlayıb özünüz də yazmaq məlumatı. Başlayaq. 3 dost var idi. Onar, Telman və Vüqar. Onar çüssəllik, güclü bir oğlan idi. Həmmə onun boy boyunda həs həsəd aparırdı. Telman şən zarafatçılıq idi. Dost tanış onun hətrini çox istəyirdi. Vüqar isə təmkinli, bir o qədər qaşqabaqlı idi. Hammını bir, hamı bir yerə yığıb şənlənəndə onun səsi belə çıxmazdı. Aha səs çıxmazdı. Səs çıxanda dostları Zarafatla deyirdi. "A Vüqar, sən də burdasən, bir gün dostlarım meşəyə getmişdilər. Dostlar meşəyə getmişdilər. Qəfildən şimşək çaxdı, şiddətlə yağış başladı. Ardında deyirəm, yazırsınız. O qədər yağış və şimşək, o qədər yağış o qədər mökümlə yağmağa başladı ki, artıq şimşəklər tez-tez çaxırda. O dostlar bundan qorxdular və artıq ümidləri digər Anar və Telmanın ümidləri sönmüşdü, dedilər. Evdən çox uzaqlaşdıqları üçün dedilər. Biz artıq burdan çıxa bilməyəcəyik. Bəsdir artıq. Biz burada qaldıq. Həm həndsin viqarın üzü hər zaman, daha doğrusu, Telmanın üzü hər zaman gülən Telman, üzü hər zaman gülən Telmanın üzü belə artıq qəm-güstə ilə doluydu. Amma üstəli güclü, boy-buxumlu olmasın artıq ıı, bu bu hadisədən sonra artıq o tüstəli, güclü, boylu-buxumlu olmaq onun işinə yaramadığı üçün bir qədər gəmgin gəmgin oldu. Lakin Viquar təmkinli, bir az da qaşqabalı olsa da çox səbirli idi. O elə danışmasa da öz özünə içində deyirdi. Mən bu yolu sakitcə və Biz bu yolu sakitcə sakit sakitcə getsək sakit, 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 yolu tapa bilərik. Sakit sakitcə yolu xatırlıya xatırlıya gedə bilərik, tapa bilərik. Həmçinin dostlar artıq ümidlərinin hər birini kəsmişdilər. Onlar səbirli olmadıqları üçün heç yol getmək belə istəmirdilər. Deyirlər ki, artıq biz bu yolu itirmişik. Lakin Viqarın səbri, onun təmkinli olması o Artıq dostları evlərinə aparıb çatdırmışdılar və artıq dostlar Vqora bu zarifət olmasa da demirlər və onun kimi təmim olmağa çalışdılar. Belə yaza bilərsiniz. Aha, keçirik 4. -4. Göy rənglə verilmiş zərf in quruluşunun növünü müəyyənləşdirin. Ə ə, burada mətində göy rənglə yoxdur. Yəni çalışım 3-cü mətni deyir. Deyirsə zərf in quruluşunun növünü müəyyənləşdiririk qurus növünü deyirsə, yəni sadə də düzəltmədir, yoxsa mürəkkəbdir? Onu soruşur bizdən. Zarafat bir deyin. Aha. Yazaq. Zarafatla. Zarafat lalə. Bu nədir? Düzəltmədir. Mə, düzəltmə. Qəfildən, dan, dən şəkilçisi də həmçinin var ucadan, qəfildən, birdən, qəfildən. Gəlin qaydanı oxuyaq. Bu səfər dəyişiklik etdim, qaydana oxumamızdan əvvəl dediyim üçün biraz anlamamış ola bilərsiniz. İndi gəlin qaydanı oxuyaq. Həmçinin qısaca özüm qısaca özüm bunun haqqında məlumat verim. Qur zərf qurulursa, sadə düzəltmə və mürəkkəb olur. Mürəkkəb digər dərslərdə keçəcək. İndiki dərsimiz sadə və düzəltmə zərflərdir. Saat zərfləri yalnız bir kök sözdən ibarət olur. Məsələn, indi, axşam, səhər, gün, inşil, sabah, bu gün, dünən və s. Əvvəlcəl həmçinin onlardan. Düzəltmə zərflər kök üzərinə gəlsin leksik şəkilçidən ibarət olur. Məsələn, rusca, ingiliscə, qəhrəmancasına, gəzə bilə daxilən yanaşım daxiyana, həmişəlik, ə, sevincək ə, və ya qaçaraq, ucadan, gündə, bircə, birlikdə həminlər ola bilər. Həmçinin çatışmada var idi, qəfildən zarafatlar bunlar. Yenidən daxiləncə sərətlə, çəpəki, tən, təklik. Aha. Həmçinin onlar ə, daha, həmçinin onların tələffüzü ayrı, başqa ola bilər. Məsələn, "la" şəkilçinin tələffüsü "nan" kimi tələffüz olunur. Məsələn, "la"ya aid bir nümunə deyim. "La" gəzə bilə, gəzə bilən. Belə. 4-dən 70-i keçirib 5-ə. Sərlərlər tapın və quruluşunun növünü müəyyən edin. Ərəb reyhan keçidi kəsi rahatca oturmuşdu. Rahat, cacə. Burada nədir? Düzəltmədir amma hansı çiçəsindən yaranıb, sifətdən yaranıb, düzəltmədir. Deməli. Şərt tamam. Düzəltmə zərfdir. Çoruğu cəld stripe qıra tamində. Cəld. Burda cəld sadədir. Və elə özü ıı, zərfdir. Əcis bacı həmişə birlikdə gəzirdilər. Burda olacaq birlikdə. Bir sözün kökü bitəyim. Yaxınlaşdıraq. Biraz asan olsun. Baxın. Bir sözün kökü l q l ik bir dadət bir. Burda birlik sözü oldu, düzəltmə sərf. Nədən yaranıb, saydan yaranıb? Bir axsayım. Nadir ayağa qalxıb təlaşla dostum baxdı. Təlaşla telaş sözüm, telaş sözüm çünki lalə leksik oldu bu da düzəltmə. O kəndə axşam gəlib çatdı. Burda axşam sadədir. Sadə. Sadədir. Ətrafdakılar ötəri nəzər salaraq danışmağa, ə, danışmağa aha, nəzər salaraq danışmağa başladı. Burda ötəri sözün öt sözün kökü arı əri. Biz meşəyə bircə yollandıq. Bir sözün. Burada da oldu həmçinin düzəltməm. Bircə meşəyə yollandıq. Bir sözün kökü saydan düzəlib. O cə cə leksikdir. Cə leksikdir. Yəni oldu zərf, amma saydan yanaşmış zərf alta altına xəç kimi sözlər sual verib hansı niteliklər olduğunu qeyd elədim. Xain dostdan, məhd düşmən yaxşıda. Hansı dostdan? Xain dostdan. Düşmən kəndə xain burada deməli birincidə xain oldu, sifət. Prozdə keçəl necə? Düşmən kəndə xaincəsinə gecə hücum etdi. Xaincəsinə. Nə tarzdə xaincəsinə? Oldu zərf. Əşqərlərimiz döyüşdə bir cəsarət nümayiş etdirdilər. Nəyi, nə, nə nümayiş etdirdilər? Cəsarət. Burda zərf deyil axı. Burda oldu sifət. S yazıram, s yazın. Ordumuz düşmən üzərinə cəsarətlə hücum etdi. Yəni tərzdə hücum etdi cəsarətlə. Burda da oldu zərf artıq. Həm cins şəkilçisi olduğundan da bilmək. Çox söhbətdən sonra biz sərhəddən keçmək üçün razı qaldıq. Çox söhbətdən sonra. Nə qədər söhbətdən sonra? Çox söhbətdən sonra. Bu da olsay. Deyər biz çoxdan bu yerlərdə olmamışıq. Nə vaxtdan, nə zamandan? Çoxdan. Burada artıq oldu zərf. Ah, üstəlik burada da deyər ki, açılmış şəkilçilər Nigtdəslərin leksik və qrammatik vəynalarına hansı dəyişikliklər səbəb oldu? Hansı sözlər şəkilçə yazıldığı fərqli tələffüz olunur? E, burada dedim və tələffüz olmaları da deyim. Xaincəsinə, eləcəsinə, cəsarətlə dillə, cəsarətlə. Burada da olacaq, çoxdan, elə çoxdandan. 7 a ne yana la en casn şəkilçilərin uyğun sözlər artırıb söz birləşmələrini tamamlayın. Qəhrəmancasına. Burda nə oldu? Casn oldu. 1 dəqiqə 1 1-ə 1 əlavə etdi. Yəni belənsə belə bir şəkildə. Aha. Belə işarə etdim. Yəni 1 burada 1 qoyum. Şa Şair şairanə söyləmək. Burda şair anə. 2 Ki, 2 Gəl mən sevinməc burdan gələn. Gələn 3 buradadır Üç, burada 3dür. Həsrət lə, həsrətlə. Baxmaq zərafət yanı demək. Zarafat yana. 6. Da danlar şəklində qəbil demiş. Sözlər hansındandirsələrə aid olduğunu deyin, fərqləndirmiş sözlər düzgün tələffüz etdin. O De, deyək 8-ci. Uşaqlar yay tətil zamanı gündə dənizə gedirdilər. Gündə çox qalmaq ziyandır. Gündə dənizə getmək burada oldu zərf. Gündə dənizə getdirlər. Nə zaman? Gündə. Deyir ki, amma gündə çox qalmaq ziyandır. Burada da nə də nə də çox qalmaq gündə. Burada nə oldu? Bu zərfdir. Xeyr, bu ismin halıdır. Gündə çox qalmaq. Nədə çox qalmaq? Sual verəcək fərqən anlay bilərik. Burada deməli ikinci də oldu hal, birinci də oldu zərf. Qəfildən qapı döyüldü, xarizədən gələn qonaqlar şəhərimizi çox bəyəndi. Burada qəfildən, nətərzə qəfildən. Qəfildən qapı döyüldü. Nətərzə döyüldük, qəfildən döyüldü. Burada ə, olacaq zərf. 3 Mən kəndə qardaşımla getdim. Səbinə aylıq maaşını qənaətlə xərcləyir. D. Mən kəndə qardaşımla, kiminlə? Qardaşımla. Burada öz zərf deyil. Amma burada Səbinə aylıq maaşını qənaətlə xərcləyir. Nə tərzdə xərclədə? Necə xərclədə? Qənaətlə. Burada da oldu zərf. İndi gəlim onları tələffüs edək. Burada ıı, qalın fərqləndirilmiş sözlər iki sözdür. Qardaşım la olmayacaq qardaşım lan. Burada da qənaətlə olmayacaq qənayətlə. lan lanlən atırırıq. Və əziz izləyicilər, mən bu günlər sizlərlə birgə 6-cı Azərbaycan dili atanın dərs mövzusunu çalışmalar izah etdim. Sağ olun əziz izləyicilər, kanalıma abunə olmağı və like atmağı unutmayın. Sağ olun.